Mən yenə bizim hörmətli həkimləri və bizi seyr edən tamaşaçıları salamlayıram və söyləyirəm ki, yəni biz bugün bioloji təbabətin çox effektli terapiyasının növü, sanum terapiyanın dünən nəzər hissəsinə qulaq asdıq. Bugün isə daha konkret onun praktiki hissəsinə və düşünürəm ki, həkimlər dünən bu terapiyanın nəzəri hissəsini artıq silahlanaraq çox böyük maraqla onun praktiki hissəsinə qulaq asacaqlar. Yəni konkret olaraq öz fəaliyyətlərində dünən dinlədikləri nəzəri hissəyə aid olan bilikləri praktiki tətbiqini deməli həyata keçirə biləcəklər. Biz dünən söylədik ki, endobiont nəzəriyyəsi haqqında danışdıq. Böyük Alman alimi Enderleinin mikrobioloji konsepsiyası əsasında yaranmış bir terapiya. Bu demək əsas məğz, bu dinlədiyimiz, bildiyimiz endobiont nəzəriyyəsinin əsas məğzi ondan ibarətdir ki, insan orqanizmasının sağlamlığı onun daxilində yaşayan endobiontların orqanizmdə çox aşağı səviyyədə olması insan orqanizmini sağlam edir. İnsan orqanizminin mühiti dəyişdikdə, orqanların mühiti, mayələrin mühiti dəyişdikdə, turşa qələvliyi dəyişdikdə bu endobiontlar, yəni apatogen fizioloji, insan orqanizminə faydalı bir fəaliyyət göstərən endobiontlar patoloji formalara keçirlər, hansılar ki, göbələk və bakteriyalardır və müvafiq xəstəliklər törədirlər. Daha konkret gəlin bir daha bu endobiont nəzəriyyəsinin nöqteyi nəzərindən insanın sağlam yaxud xəstə olmasına baxaq. Sağlam orqanizm nədir? Sağlam orqanizmin iki əsas məqamı bu nöqteyi nəzərindən biz deməli görə bilirik. Birincisi, hər daxili üzdə normal daxili deməli mühit, normal turşu qələvəlik. Bundan başqa ümumiyyətlə orqanizmdə apatogen fizioloji, qeyri-patogen endobiontların, mikrobların, başqa sözlə desək, yaxud da Enderlein terminlərindən söyləsək, prototitlər, xondritlər, simprotitlərin kifayət qədər çox miqdarda olması. Yalnız bunların, protitlərin çox miqdarda olması insanın sağlamlığına dəlalət edir. Və təbii ki, əks tərəfdən, yəni insan orqanizminin xəstə olması bu iki bəndin əks bir vəziyyətidir. Yəni, insanın daxilinin, mühitinin, ya başqa sözlə endoekologiyasının anormal bir vəziyyəti və daha konkret desək, yadımıza salsaq dönənki dediklərimizi, turşuluğa tərəf, insanın turşu qələvəliyinin balansının turşuluğa tərəf dəyişməsinin və təbii ki, patogen formalarının, qeyri-patogenlərin patogen formaları ilə əvəz olunması və beləliklə normal mikrofloranın çatışmamazlığı, defisiti. Və bu, təbii ki, insanda xroniki xəstəliklərin yaranmasına gətirib çıxarır. Və insan nə qədər sürətlə öz daxili mühitini kirləndirirsə, o qədər tez həmin qeyri-patogen, normal, fizioloji mikroorqanizmlər transformasiya edirlər, dəyişirlər patogen formalara. Və nəticə etibarilə insanda xroniki xəstəliklərin yaranma ehtimalı artır. Dünən biz söylədik ki, insan orqanizmasında əsas sikl mukorracemozis siklidir. Və bu mukorracemozis praktiki olaraq insanda və bütün istiqanlı heyvanların orqanizmasında vardır. Yəni, bu nə deməkdir? O deməkdir ki, biz gündəlik qidalanmamızda istifadə etdiyimiz istiqanlı məməli heyvanların ətinin və yaxud onlardan alınan məhsulları istifadə edərkən biz orqanizmamıza çoxlu miqdarda mukorracemozisin endobiontunu daxil etmiş oluruq. Beləliklə, bu məqam, bunun praktiki çıxışı ondan ibarətdir ki, sanum terapiyada, yəni xəstədən
xəstə ilə bağlı olan, yəni xəstə tərəfindən rəayət olunacaq məqam odur ki, istiqanlı məməli heyvanların ətini azaltsın və ümumiyyətlə yaxşı olar ki, əgər xəstəlik kifayət qədər ciddidirsə, onu qətiyyən istifadə etməsin. Amma nəyi istifadə edə bilər? Yəni, yaxşı olar ki, insan müəyyən yaş dövründən sonra artıq istiqanlı məməli olmayan heyvanların ətini istifadə etsin. Nəyə görə? Ona görə ki, bu, mən bayaq söylədim ki, yalnız istiqanlı məməlilər də vardır. İstiqanlı məməli olmayanlar və soyuqqanlılarda bu mukoracimoz endobiontu yoxdur. Bunlarsa hansılardır? Müxtəlif növ quşlardır, toyuqdur, qazdır, ördəkdir və s. kimi deməli heyvanlardır, hansılarını ki biz deməli öz qidalanmamızda istifadə edə bilərik. Heyvan, insan əgər çoxlu miqdarda həmin o istiqanlı məməli heyvanların ətini yaxud südünü, süd qatıq məhsullarını çoxlu miqdarda istifadə edərsə, o deməkdir ki, o tezliklə onun orqanizmasında patogen formaların əmələ gəlmə ehtimalı yüksələr. Bu isə öz növbəsində xroniki xəstəliklərin və insanın qocalanmasına tezliklə aparıb çıxara bilər. Və mən düşünürəm, mən dünən bunu söyləmişdim. Yəni, bizim atalarımızdan gələn bir misal var ki, deyir, 40-a qədər quzunu ye, 40-dan sonra quzu yiyəni ye. Yəni, insan ümumiyyətlə nə qədər çox ət yersə, o qədər onun qocalma prosesi tez gedir. Çünki bunu elmi nöqteyi nəzərdən baxdıqda, biokimya elmi nöqteyi nəzərindən biz baxdıqda, biz bilirik ki, zülallar, proteinlər, maddələr mübadiləsinə uğrayaraq insan orqanizmasında nəticədə amin turşularına və deyək ki, bütün qida maddələrini, hansılarını ki, insan istifadə edir, onların içərisində ən zəhərlisi, yanında normal maddələr mübadiləsi nəticəsində ən zəhərli maddələri verən məhz proteinlərdir. Ona görə də insan zülalı nə qədər çox yersə, o qədər hətta normal maddələr mübadiləsinin nəticəsində o öz orqanizmini toksiki maddələrlə yükləndirmiş ola bilir. Və dediyim kimi, xəstəlik kifayət qədər ağırdırsa, sanum terapiyada birincili olaraq xəstə ilə söhbət edərək, hələ ona bir terapiyanı, reseptimizi belə deyək, yazmamışdan öncə biz ona ən birinci məsləhəti, onun daxili mühitinin, onun endoekologiyasının düzəlməsi üçün biz ona birinci məsləhəti məhz bu qidalanmanın dəyişdirilməsi, yəni zülal, istiqanlı məməli heyvanların deməli, ətini yeməməyi tövsiyə edirik. Bundan başqa insanın endoekologiyasını korlayan nədir? Onun endobiontla yüklənməsinin səbəbi nədir? Antibiotiklər, immunodepressiv preparatlar, fitostatiklər, hormonlar, bunlar hamısı bu preparatlar kimyəvi maddələr olaraq insan orqanizmasında o biz söylədiyimiz normal, fizioloji, faydalı insan orqanizması üçün olan o primitiv formaları məhv edirlər. Beləliklə, bu preparatları, kimyəvi preparatları biz istifadə etdikdə biz normal endobiont yüklənməmizi, fizioloji yüklənməmizi azaldırıq və təbii ki, o zaman patogen formalar daha çox üstünlük təşkil edə bilirlər. Və nəticə kimi nə olur? Həmin o patogen formalar, yəni başqa sözlə desək, virulent, insanda xroniki xəstəliklərin gətirib çıxaran formaların miqdarı artır və bu əsas səbəbdir ki, insanın xroniki xəstəlikləri, sağalmayan xroniki xəstəlikləri, yəni akademik təbabətdə biz sağalda bilmədiyimiz xroniki xəstəliklər deməli yaranır və uzun müddət orqanizmdə davam edir. Enderlein bu nəzəriyyəsinin nəticəsi olaraq
həmin o qara sahəli mikroskopla uzun zaman işləyərək nəinki bu nəzəriyyəni işləmiş, hətta praktiki olaraq həmin o mikroorqanizmlərdən, yəni mikrobioloq öz ixtisasına görə, yüksək səviyyəli mikrobioloq olduğuna görə bu mikroorqanizmləri alıb onlardan preparatlar hazırlanmışdı və onun o dostu, o Sanum, o həmin o firmanındır, o əczaçılıq zavodunundur, adıdır ki, hansının ki başçısı ilə İnderləyin dost olmuşdur və preparatları hazırlayıb o insanla birlikdə artıq onun istehsalına başlamışdır. Və bizim hörmətli həkimlərə məlum olsun ki, yəni biz postsovet məkanının yəni kifayət qədər geriyə qalmış durğunluq illərindən sonra Sovet məkanı çox elmi inkişafında, yəni bütün sahələrdə və elmdə, yəni cəmiyyətin, dövlətin hər zaman aparıcı qüvvəsi olan elmi sahədə geriyə qaldığımız üçün bizim xəbərimiz yoxdur ki, artıq bu Sanum preparatlar 50 ildən yuxarıdır dünyada inkişaf eləmiş ölkələrdə istifadə olunur və çox uğurla Avropada, Amerika Birləşmiş Ştatlarında və digər inkişaf eləmiş ölkələrdə bunlar istifadə edilirlər. Çox uğurla istifadə edilirlər. İndi gəlin konkret baxaq ki, bunlar nədirlər və bunların təsir mexanizmi yaxud başqa sözlə farmakodinamikası nədir? Bunun əsasları nədir? Kehlbeck o həmin o Sanum firmasının familiyasıdır. Yəni bu gündə o həmin o zavod, əczaçılıq zavodu işləyir və artıq onun nəvəsi, ona İnderləyin zamanında olan, deməli, insanın artıq nəvəsi bunu başçılıq edir və bu nədir konkret olaraq? Bunlar hamısı immunoloji preparatlardır, immunobioloji, yəni konkret olaraq insanın immun sisteminə təsir edən preparatlardır. Mən dünən söylədim və bugün bir daha vurğulamaq istəyirəm ki, immun sistemi insanın ən başlıca sistemidir. Yəni insanda mühafizəçi bir sistemdir. İnsan orqanizmi hər zaman ətraf mühitin yaxud daxili mühitin pozulmaları nəticəsində xəstəliklərə məruz qala bilir. Amma onun qoruyucu müdafiə sistemi, immun sistemi çox normal çalışırsa, hər zaman o özünü səfərbər edir, lazımı reaksiyalar orqanizmdə keçirir və insan xəstəlikdən qurtulur. Beləliklə, nədən hazırlanmışdı bu immunobioloji preparatlar? Deməli, ölü mikroblardan, daha doğrusu öz zamanında bunu İnderləyin hazırlamışdı, bakteriyalardan, göbələk, yəni onların öldürülmüş mikroblardan, yaxud o mikrobların həyat fəaliyyətinin məhsullarından, yəni bu toksinlərdir, yaxud onların membranlarından alınmış polisaxaridlər, yaxud da ki, üçüncü mənbəy immunizə olunmuş heyvanlardan zərdablar. Aydındır. Elə sizin o dərmanların tərkibi haqqında söylədiyiniz fikirlərə elə bir balaca mən indi bax bu növbəti slaydımda bir aydınlıq gətirəcəm ki, bax bu preparatlar nədirlər? Əvvəl isə təbii ki, biz baxaq görək bu preparatların istehsal texnologiyası nə cürdür? Bayaq söylədik ki, həmin o mikroblar öldürülür. Yəni nə cür öldürülür? Onlar lizis edilirlər. Onlardan liofilizatlar alınır. Bu zaman bu həmin mikroorqanizmlər öz patogenliyini, yəni xəstəlik törətmək, yüksək səviyyədə xəstəlik törətmək qabiliyyətini itirirlər, amma antigenliyini saxlayırlar, yəni immunogenlik, yəni immun sisteminə təsir etmək qabiliyyəti qalır. Bu bizim farmakologiyadan olan biliklərimizdir. Düşünürəm ki, hörmətli həkimlərimiz hamısını yadına salırlar. Sonradan gələn proses məhz fərqlidir. Və bu, yəni fərqi nədədir? Növbəti mərhələ homeopatik farmasevtikanın prinsiplərinə dərmanın hazırlanmasıdır. Bax, bu əsas məqamdır. Bioloji təbabətdə istifadə olunan o Almaniyadan gələn, yəni istər antiqamatoksikoloji preparatlar hansılar haqqında ki, məndən öncə burada olan
həkimlər danışmışdılar, yaxud da ki, deyək ki, sanum preparatları. Bu nə deməkdir? Ümumiyyətlə, homeopatik yolla dərmanın hazırlanması nə cürdür və bu mövcud olan bugün akademik təbabətdə istifadə olunan dərmanların texnologiyası fərqi məhz bundadır. Bildiyiniz kimi, deməli, dərmanların hazırlanması, kimyəvi dərmanların hazırlanması üçün xüsusi elm var, əczaçılıq deməli, texnologiyası vardır və əczaçılıq texnologiyasında farmakoloji farmakopeya adlı kitab vardır və bunun əsasında o kimyəvi dərmanlar deməli, istehsal olunur və onların ölçü vahidləri qramla, milliqramla ölçülür. Və bununla da yanaşı, deməli, Almaniyada, yəni, çünki o homeopatik üsulla dərmanların hazırlanması bu ilk dəfə, yəni onun homeopatiya elminin də banisi Hahnemann Alman olduğu üçün, yəni o orada yaranmışdı və onların da bugün, deməli, homeopatik farmakopeya adlı kitabları vardı və bu kitaba əsasən bu preparatlar hazırlanır. Daha praktiki baxımdan həkimlərə aydın olsun bu məqam ki, bu dərmanın təsir mexanizmi. Çünki hər zaman mən düşünürəm ki, hər bir mütəxəssis hər bir şeyin elmini, qanuna uyğunluğunu anladıqda ona çox rahat olur bunu anlayıb və öz istədiklərini həmin o müalicədən, həmin bir dərmandan deməli gözləməsi üçün. Nədir konkret olaraq? Burada preparat elə hazırlanır ki, yəni durulaşdırma üsulu ilə hazırlanır və bu zaman dərmanın miqdarı son məhsulda nonoqram miqdarında olur. Nonoqram nədir? Nonoqram 1 milliqramın mində biridir. Sual olunur ki, bu nə üçün, nəyə görə bu qədər? Bu çox az vahiddir. Amma onu da hörmətli həkimlərin yadına salım ki, bizim orqanizmamızın bütün funksiyaları hamı gözəl bilir ki, neyrohumoraldır, yəni neyromediatorlar və hormondan əksəriyyətləri, yəni əksəriyyət bioloji aktiv maddə hormon neyromediatordur və hormondur. Sinirlərin ucunda ifraz olunan neyromediatorlar və daxili sekresiya vəzləri tərəfindən birbaşa qana istehsal olunan, ötürülüb ki, bütün hüceyrələrə arterial damarlarla çatdırılan bu maddələr məhz insan orqanizmasında həmin miqdarda deməli ifraz olunurlar. Yəni orqanizm özünü həmin bioloji aktiv maddələrlə, deməli mərkəzi sinir sistemi daha doğrusu desək, orqanizmi bu bioloji aktiv maddələri məhz həmin dozada istehsal edir və idarə edir. Və homeopatik farmasevtika, bax bu deməkdir, yəni bu preparatlar məhz o fizioloji dozadadır və təbii ki, burada bu preparatların təsir mexanizmi funksiyanı ya azaltmaq ya çoxaltmaq olmur. Orqanizmin o necə ki, o bioloji təbabətdə siz də dəfələrlə bunu söylüyorsunuz, bizim lektorlar da söyləmişdir. Yəni insan orqanizması canlı fəzanın ən mükəmməl bir bioloji varlığı olaraq onun daxilində özünü tənzim etmək qabiliyyəti, hər zaman özünü tənzim edib ətraf və yaxud daxili mühitin toksiki patoloji amillərindən özünü qoruma, yenidən bərpa, məhz bax bu cür miqdarda olan maddələrlə baş verir və biz bunları istifadə edəndə biz yalnız həmin o özünü bərpa etmək qabiliyyətini özünə qaytarırıq. Yəni burada kimyəvi təsir qətiyyən yoxdur və ona görə də bu preparatların üstünlüyü məhz ondan ibarət olur ki, bunlar əlavə təsirləri bunların yoxdur. Bunların allergik, toksiki təsirləri yoxdur, yan təsirləri yoxdur. Sadəcə olaraq bu preparatlar insan orqanizminin özünü müdarə etmək qüvvələrini bərpa edir və insan deməli xəstəlikdən qurtulmuş olur. Yəni həqiqi mənada orqanizmə bir bütövlük, bütün bir bioloji varlığa təsir deməli gedir və orqanizm özünü sağaldır və hətta hörmətli həkimlər hamısı gözəl bilir ki, Paracelsus yaxud yəni tibbin ataları, baniləri söyləmişlər ki, daxili doktor bizim içimizdədir. Biz doktorlar sadəcə o daxili doktoru oyadırıq,
orqanizmə kömək edirik, ya yaxud da belə bir kəlam da var, deyir ki, biz müalicə edirik, amma təbiət sağaldır. Və yəni insan da təbiət tərəfindən yaradılmış bir varlıq kimi onun daxili həmin o müdafiə sistemi işə düşür. Məhz bu farmasevtik, bu homeopatik, yəni həmin o miqdarda olan dərmanların miqdarı ilə. Bir məqamı da burada yenə yada salmaq istəyirəm. Çünki bu bioloji təvabətin, bu preparatların əsas belə sual doğurucu, hər zaman suallar var bunun ətrafında ki, bunlar nə tər təsir edirlər bu. Amma mən yəni kliniki farmakoloq olduğum üçün, yəni bu təbabətdə həkimlər çox gözəl bilir ki, tibb aləmində ən son elmdir. Bu farmakologiya deyir, bu kliniki farmakologiyadır. Yəni şəxsi, orqanizmi, yəni o siz də gözəl söylüyorsunuz, xəstəliyi yox, xəstəni, fərdi şəxsi müalicə etmək və bu zaman yəni orqanizm bütövlükdə, yəni bir polisistem kimi bir-biri ilə daxilində sistemlərin bir-birinə bağlı olan bir varlıq kimi görsənilir və mən burada sadəcə olaraq ümumi farmakologiyadan bir qanunları yada salmaq istəyirəm. Orada söylənilir ki, sadəcə bu unudulubdur, amma farmakologiya elmi ilk dəfə yarandıqda, yəni orada o qanunlar vardı ki, onları nəzərə almalıydı dərmanlar hazırlananda. Bu hansı qanuna uyğundur? Orada dozaya aid. Təbii ki, Paracelsus da yenə söylür, doza deyə təyin edir ki, bu maddə dərmandırmı yaxud zəhərdir. Qısaca, sadəcə bir misal, ilan zəhəri çoxlu miqdarda insanı öldürər, kiçik dozalarda müalicə edər və bütün dərmanlar da belədir və farmakologiyanın belə bir qanunları var. Söyləyir ki, kiçik dozalar stimulə edər funksiyaları, fizioloji funksiyaları, orta dozalar durdurar, dondurar, yüksək dozalar isə inhibə edər, tormozlayar. Və buradan artıq aydın olur ki, nəyə görə biz o kimyəvi dərmanları istifadə etdikdə biz yalnız simptoma təsir etmiş oluruq. Amma həqiqi mənada, yəni burada müalicə getmir. Amma homeopatik dozada biz istifadə etdikdə bu preparatı məhz həqiqi mənada orqanizmin özünün bir bioloji varlıq, ən mükəmməl, ən gözəl özünü tənzim edən bir polisistemi biz işə salmış oluruq və təbii ki, bütün o dərmanların istifadə qaydalarını rəayət etdikdə. Və beləliklə homeopatik üsulla hazırlanmış o preparatlar, bunlar belə deyək də zərdablardan fərqlənmirlər. Zərdabdan fərqi yalnız onun konsentrasiyasında bayaq söylədiyim kimi mikro konsentrasiyadır. Bu belə baxanda sanum terapiya bizim həkimlərə çox aydın olacaq. Bu izahatdan sonra ki, bu preparatlar izopatiya prinsipi ilə işləyirlər. İzopatiya nə deməkdir? İzopatiya belə daha sadə desək, vaksina terapiyadır. Bütün həkimlər bilir ki, vaksina terapiya nədir? Ümumiyyətlə elə ahali də bilir ki, yəni xəstəliklərə tutulmamaq üçün həmin o xəstəliyi törədən amillərdən mikroorqanizmlərdə yaxud onların həyat fəaliyyəti nəticəsində əmələ gələn maddələrdən hazırlanmış preparatlar, amma öldürülmüş, zəiflədilmiş ki, insan bu preparatlar vuranda insan yüngülvari bu xəstəliyi keçirir və daxilində ona qarşı immun sistemi həmin o xəstəliyə qarşı antidisimlər əmələ gətirir və insan həqiqi deməli o mikrobla görüşdükdə, belə canlı o patogenlə görüşdükdə o xəstəliyə tutulmur, çünki daxilində artıq müdafiə yaranmışdır. Və buna deyirlər izopatiya prinsipi. Bu deməli 19-cu əsrin əvvəlində həkim, veterinar həkim, heyvan həkimi Jolux tərəfindən deməli xəstələrdə, xəstə heyvanlarda deməli bunu öyrənmişdir və bu prinsipi təqdim etmişdir və bu çoxdandan məlumdur. Yəni biz o tibbin latın əsas doğma dili ilə desək, bu hamı bilir ki, aquilibre aquilibus curator, yaxud da tərcüməsində bərabəri bərabərlə müalicə etməkdir. Yəni xəstəliyi nə törədirsə, həmin o bir törədici ilə yaxud onun nə yaradırsa, o yaradıcı ilə xəstəliyi müalicə etmək. Əsas da təsir mexanizmi nə olur? Mən bayaq söylədim ki, immun sistemi fəallaşır və istər spesifik yaxud qeyri-spesifik immunitet stimulə
olunur və törədiciyə qarşı həmin o deməli orqanizmdə deməli əleyhinə deməli immun sistemi qalxır və öz immunoloji reaksiyasının özünü qoruma reaksiyası meydana gəlir. Başqa sözlərlə biz bunu söyləsək, bu nədir? Bu həmin vaksina terapiyadır. Sanum terapiya vaksina terapiyadır. Amma Inderleinen üsulu ilə və Inderleinen üsulu bizim o adi bildiyimiz vaksina terapiyada nə ilə fərqlənir? Həmin o preparatların dozası ilə fərqlənir. Yəni burada biz mikro konsentrasiyalardır, endobiontlardan hazırlanmış vaksinlərdir. Və bu zaman bu preparatlar istifadə olunanda bunların əsas təsir mexanizmi yaxud farmakodinamikası ondan ibarət olur ki, biz söyləmişdik ki, xəstəliyi törədən patogen formadır, hansı ki, öncədə olan apatogen formadan mühit dəyişdikdən çevrilirlər və yəni burada nə olur? Həmin o patogen formalar yenidən qeyri-patogen formaya keçirlər və Inderleinen bu prosesin adı reversiya qoymuşdur və nəticə itibarilə patogenlər azalır və qeyri-patogenlərə çevrilir və beləliklə insanın sağlamlığına dəlalət edən formaların miqdarı yenə kifayət qədər olur ki, insan sağlam olsun. Və ikinci tərəfdən də dərman preparatların təsir mexanizmi ondan ibarət olur ki, bu immun sistemi biz söylədik ki, həm spesifik və qeyri-spesifik deməli bizim immunitetimiz qalxır və o deməkdir ki, immun sistemi xəstəlik törədən amillərin bir çox geniş spektrinə qarşı tanımaq qabiliyyəti artmış olur. Və o həmən dediyim o reversiya prosesi, yəni biz preparatları istifadə etdikdə, mən dünəmdə bu slaydı göstərmişdim, indi yeri gəlmişkən, yəni biz burada yenə bunu təkrarlayırıq və görürük ki, nə olur? Həmin o bakteriya və göbələk bu preparatların təsiri altında yenidən dönür, çevrilir endobiont, yəni endobiontun koloid, primitiv, yəni fizioloji insanın sağlamlığına dəlalət edən formalara. Daha da biraz bizim hörmətli həkimlər üçün daha konkret bu preparatların təsir mexanizminin farmakodinamikası. Biz söylədik ki, başlıca məqam virulent formaların normal, zəif, apatogen formalara çevrilməsidir, yaxud başqa sözlə reversiya prosesi. Sonra başqa nə olur? Biz nəzəriyyəmizdə söyləmişdik ki, əgər insan orqanizmasında bu apatogen formalar kifayət qədərdir və orqanizmlə, həmin o endobiontlarla yaxud mikroorqanizmlərlə qarşılıqlı simbiyoz vəziyyəti vardır və simbiyoz sağlamlıq deməkdir. Və bu biz preparatları istifadə etdikdə orqanizmdə simbiyoz bərpa olunur. Və deməli insan orqanizmasında bağırsaqlarda əsas deməli mikroflora simbiyoz şəklində insanın sağlamlıq vəziyyətində simbiyoz şəklində bağırsaqlarda yaşayan mikroorqanizmlər simbiyoz təşkil edir və biz bu preparatları istifadə etdikdə deməli bizim insan orqanizmasında bağırsaq mikroflorasını deməli yenidən bərpa etmiş edirik və bağırsaq təbii normal mikroflorada insanın immun sisteminin 90% deməkdir. Bundan başqa biz bilirik ki, mən dünən söylədim ki, artıq bir 15-20 ildir Ümumdünya Səhiyyə Təşkilatının belə qlobal bir strategiyası var, işləmələri var antibakterial rezistentlik haqqında. Yəni antibiotiklərin geniş istifadəsi insan cəmiyyətində artıq rezistentliyə gətirib çıxarır. Yəni antibiotiklər bu gün işləmirlər və ona görə günbəgün
hər zaman yeni antibiotiklər yaranır, amma bu yenə də problemi həll etmir və bunun elmi tərəfləri nədir? Nədən? Yəni mən bunu Ümumdünya Səhiyyə Təşkilatından olan bilikləri istinad edərək söyləyirəm. Yəni o elmi araşdırmalar nəticəsində göstərilir ki, mikroorqanizm yaşamaq istəyir. Yəni bütün bioloji varlıqlar yaşamaq istəyir və əgər ona qarşı bir kimyəvi dərman, antibiotik adlanan kimyəvi dərman təsir edirsə, o nə edir? O öz polimorfizm, həmin o söylədiyi, İnderlərin söylediği polimorfizm prosesi baş verir. O öz genomunu dəyişdirir, öz xassələrini dəyişdirir və bu artıq o istifadə olunan antibiotika qarşı o davamlı olur. Və burada bax burada yazılıb ki SVD, yəni İngiliscə Cell Wall Deficiency hüceyrə söylənilir. Yəni bu mikroorqanizmlər son illərdə insan orqanizmlərində, xəstə insanlarda, hansılar ki uzun müddət antibiotiklərlə, ümumiyyətlə mikrob əleyhinə dərmanlarla müalicə olunurlarsa, bu formalar yaxud da el formalar, bunlar aşkar olunurlar. Bunlar hansı mikroorqanizmlərdir? O mikroorqanizmdir ki, hansı ki patogen mikroorqanizmdir, öz xassəsini dəyişdirir ki, həmin o kimyəvi mikrob əleyhinə dərmana qarşı davamlı olur. Ona görə antibakterial terapiya uğursuz olur. Amma bu sanum preparatlarını, yəni burada bu qoyulan, deyilən, diqqətə çatdırılan məqamlar hamısı o dediyim kimi elmi işləmələrin nəticəsində bir çox alimlərin, bioloji təbabətdə işləyən alimlərin, dünən də mən onu sizə orada bir çoxsunu adlarını söylədim və onlar tərəfindən verilən rezümelərdir ki, hansılar ki mən bugün bizim hörmətli doktorlarımıza çatdırıram və bir məqamda dediyim kimi həmin o növ mikroblara qarşı spesifik immuniseti qaldırır. Yəni mikroorqanizm niyə insan orqanizmi, patogen mikroorqanizm insan orqanizmasında niyə yaşayır, hələ üstəgəl antibiotik istifadə edirik, hələ o formasında dəyişir, davam edir yaşamağa və insan orqanizmasını zədələməyə. Bu ona görə baş verir ki, insanın immun sistemi zəifdir. Başlıca bu prosesə cavab deyil olan sistem zəifdir və sanum preparatlar immun sistemini həmin o hətta o dəyişmiş formaları da tanımağa oyadır və aktivləşdirir, stimulə edir. Bundan başqa da o orqanizmdə yaşayan patogen mikroorqanizmlər yaşayaraq patogen mikroorqanizmin deməli çox patogenliyi hətta nədən ibarətdir? O çox zəhərli maddələr verir. Və bu maddələr insanın müxtəlif üzvlərini, sistemlərini dağıda bilir. Və bu sanum preparatlarını biz istifadə etdikdə bunların, bu həmin o mikroorqanizm, patogen mikroorqanizmlərin orqanizmə zəhər verib, onu şlaqlayıb, belə deyək, o prosesi, həmin şlaqlardan bu biz terapiya nəticəsində orqanizmi təmizləmiş oluruq. Və həm o şlaqlardan, həm də o mikrobların deməli verdiyi toksinlərin təsirlərindən də orqanizm azad olmuş olur. Və bir də təbii ki, mən söylədim ki, əsas məqam nə idi? Bu mikroorqanizmlərin apatogen formadan patogeninə keçmə, yəni bazası, binövrəsində duran proses mühitin dəyişməsi idi, mühitin turşuluğa qarşı deməli getməsi idi və bu preparatlar təbii ki, həm də turşulaşmağın, turşu qələviliyin turşuluğa tərəf getməsini də deməli aradan qaldırırlar. Kimlərə biz bu preparatlar istifadə olunar? Ümumi sözlə biz belə söyləyə bilərik ki, bütün o insanlara ki, onların immun sistemi zəifdir. Onlarda immunodefisit vardır. Və burada biz belə ümumi şəkildə bu kateqoriyaları, yəni müasir zamanda daha çox olan xəstəlikləri sistemləşdirilib diqqətə çatdırırıq. Deməli, birincisi nədir? Biz görürük, virus immunodefisit çatışmamazlığı, yoluxmuş xəstələr, yəni bilirsiniz ki, 20 və 20-ci və əsrin və indiki 21-ci əsrin xəstəliyidir, davam edir və hələ də onun bir müalicəsi yoxdur. Sonra immunosupressorlar, bir çox bizim xəstəliklər var ki, bugün biz akademik təbabətdə immun sistemini, əsasən autoimmun xəstəliklər burada, yaxud şiş xəstəliklər, burada istifadə olunan dərmanlar immunosupressorlardılar və
hormonal preparatlar, sitostatiklar misal olaraq burada bu farmakoloji qrupları biz göstərə bilirik. Yəni ki, bu preparatların istifadəsi immun sistemini zəiflədir. Zəifləmiş immun sistemini belə deyək bir daha zəiflədir. Sonra kimya və yaxud şüa terapiyası alan onkoloji xəstələr, yəni bu preparatlar şüa yaxud ki, sitostatiklər deməli şiş hüceyrəsini öldürməklə yanaşı insanın faydalı belə deyək sistemləri, üzvləri də zədələyir və əsasən sümük iliyindən buradan proses söhbət gedir. Çünki insanı müdafiə edən bütün hüceyrələr məhz sümük iliyindədir. Yaranırlar. Sonra müasir zamanda nədir? İnsanlarda bakterial və virus infeksiyaları üstünlük təşkil edir və residivə edir. Yəni tez-tez bu insan xəstələnir, qutarır bir daha. Yəni ki, həssaslıq çox yüksəkdir. Bu da yenə immun sisteminin zəifliyidir. Yəni insan bir dəfə xəstələnib qurtula bilmir. Yəni immun sistemi kifayət qədər normal şəkildə belə deyək, iltihab olan, insanın ən mükəmməl özünü qoruma, immun sisteminin, orqanizmi qoruma, immun reaksiyası iltihabdır. Bunu hörmətli həkimlərimiz çox yaxşı bilir. Patofiziologiyada elmində biz keçmişik. İltihab ən mükəmməl müdafiə insanın reaksiyasıdır. Amma onu qoya bilmədiyi üçün təkrar olunan bakterial virus yaxud da ki, herpetik infeksiyalar indi çox deməli tez-tez təkrar olunur. İnsanlar əziyyət çəkir və xlamidiya və yaxud mikoplazma. Bu da 20-ci əsrin sonunda və 21-in də biz yaşayırıq, davam edir. Bax, bu xlamidiya və mikoplazma tərəfindən törədilmiş xəstəliklər davam edir və insanları, və bu da yenə insanlarda yəni əgər biz tibbin tarixini yadımızda salsaq, 18-ci əsr, 19-cu əsrin lap əvvəllər xlamidiya və mikoplazma adında bir mikobakteriya yoxudur. Onlar sonradan, yəni yenə də bu Enderleinin nəzəriyyəsinə burada təsdiqdir. Yəni mikroorqanizm, mühit dəyişir, ətraf dəyişir. Biz bilirik ki, bizim həyatımız dəyişir, ekologiya dəyişir və mikroplar da dəyişir. Mikroplar da dəyişir ki, insanı belə bu gün başqa növ xəstəliklər, törədicilər də dəyişir, başqa növ xəstəliklər də meydana gəlir. Və bu preparatların bütün bu xəstələrdə, sanum terapiyanın bütün bu növ xəstələrdə aparılması çox məqsədə uyğundur. Burada 3 əsas məqam var. Bunun birincisi odur ki, bu terapiyanın əks təsiri yoxdur. Mən bayaq söylədim ki, immun sistemi işə düşür, yəni orqanizmə bu preparatlar bütövlükdə onun müdafiə edici sistemini stimulə edir ki, orqanizm özü başlayır həmin o mikroblara qarşı, patogen amillərə qarşı işləməyə başlayır. Effektiv çox yüksəkdir və təbii ki, bunlar təhlükəsizdirlər. Yəni yan əlavə təsirlər, hansılar ki, o bizim akademik təbabətdə bir çox preparatlara məxsusdur, burada o yoxdur. İndi isə daha konkret sanum terapiya praktiki olaraq etaplar üzrə. Yəni mən indi farmakoterapiyanın prinsiplərini, yəni həkimlərə daha yaxın olsun deyə mən akademik təbabətin prinsipi ilə söyləyirik. Etapları nə deməkdir? Sanum terapiyanın etapları, yəni farmakoterapiyanın prinsipləri deməkdir. Sanum terapiya 4 mərhələdə aparılır. Hər mərhələdə bunlar mütləq ardıcıl aparılmalıdır və bu ardıcıllıq əgər pozularsa, doğru aparılmazsa, müalicəmizin effekti doğru ola bilməz. Ən birinci biz söyləmişdik ki, birinci etapda nədir? Birinci etapda mühitin dəyişməsidir, endokologiyanın dəyişməsidir, turşu qələviliyin normal, qeyri-normal olmasıdır. Və ona görə birinci etapda istifadə olunan preparatlar məhz endokologiyanın bərpasına, yəni orqanizmi qələvələşdirməyə yönəlmiş bir etapdır. İkinci etapda biz Enderleinin öyrəndiyi 2-3 sikl, endobion siklini ikinci və üçüncü etaplarda həmin o sikllara təsirdir. Pensilinum siklinə,
sonra Muker və Aspergillus ən birinci penisilinumdur, sonra isə Muker və Aspergillus sikllarına təsir. Yəni bu sikllardan olan mikroorqanizmlərə onları məhv etmək, onları reversiya etmək və yalnız bu üç etap həyata keçirdikdən sonra, yəni o mühit dəyişib, mikroorqanizmlər, patogen formalar yaranıblar. Bax, bunları aradan qaldıqdan sonra biz immun sisteminə yardımcı ola bilərik. Çünki immun sisteminin zəifliyi nəticəsində bu patogen formalar bax belə insan orqanizmasında fəqan edib bir ağır patoloji proseslər yaratmışdılar. Mən xüsusi olaraq bu qələvləşmə üzərində durmaq istəyirəm. Çünki bioloji təbabətdə bu nəinki sağlam terapiyada mən düşünürəm ki, məndən öncə çıxış edən lektorlarda istər qamotoksikologiyaya aid və başqa bir sahələrinə hər zaman bu turşu qələvliyi vurğulamışdılar. Çünki bioloji təbabətdə insanın endoekologiyasının dəyişməsi, belə deyək, xəstəliklərin yaranmasında ən başlıca patogenezində ən başlıca bir amillərdən biridir. Patogenetik həlqədir. Yəni hər bir şey mühitin dəyişməsindən başlayır. Bizim daxili üzvlərimizin, bioloji mayələrimizin turşu qələvliyinin dəyişməsindən başlayır. Çünki yenə də gedirik, nəzəriyyə çatırıq. Claude Bernard nə söyləmişdi və Louis Pasteur da ölərkən də təsdiqləmiş, boynuna almış. Bəli, həqiqətən bu belədir. Mikropeş nədir? Hər şey mühitdir. Məhz mühit müvafiq proseslərin yaranmasını meydana qoyur. Qələvləşmə nə verir? Yəni biz bu birinci etapda endoekologiyanın bərpası, yaxud başqa sözlə mühitin normallaşdırması, yaxud daha konkret olaraq qələvələşdirməsi bizə nə verir? Yəni bu zaman nə proses olur? Qələvələşəndə deməli əsasən deyək, o mikroblara aid, bu endobiontlara aid biz onların virulent, yəni ali formaları çevrilirlər. Əvvəla onların transformasiyası, patogen formalarına çevrilməsi prosesi dayanır. Bu bir. Olanlar isə onlar keçirlər, reversiya prosesinə uğrayaraq keçirlər daha aşağı səviyyədə, deməli primitiv fizioloji formalarına reversiya prosesi baş verir. Yəni bu mikroorqanizmlərə. İkinci tərəfdən insan orqanizmi hər zaman regenerasiya edir. Yəni həkimlər çox gözəl bilir ki, müxtəlif toxumalar insan orqanizmi bioloji varlıq olaraq hər zaman onun bütün növ toxumaları dəyişilir. Yəni məhv olurlar, yeniləri əmələ gəlirlər. Ən tez regenerasiya edən toxuma insanın bağırsağının sehli qışasıdır. 2 gün ərzində bütün, əgər insan sağlamdırsa, təsəvvür edin ki, onun bağırsağının sehli qışası 2 gündən sonra tam yeni olmalıdır. Və deyək ki, bizim leykositlərimiz 10 gün yaşayır, yaxud 2 həftə yaşayır, eritrositimiz 3 ay yaşayır və ən gec insan orqanizmasında regenerasiya edən toxuma sinir toxumasıdır, 7 il. Və beləliklə 7 ildən sonra hər normal, sağlam insan hər 7 ildən bir onun canında heç bir köhnə hüceyrə yoxdur. Hər şey yenidən yeniləşmiş olur. Amma bu nə zaman? Bu proses regenerasiya prosesidir. Və bu regenerator imkanlar, yəni insan doğru yaşasaydı, düzgün qidalansaydı, o ki, yazılır ki, insan minimum bir 120-160 il yaşamalıdır. O zaman baş verir ki, bu regenerator proseslər çox doğru düzgün gedir. Amma bu nə zaman gedir? Bu yalnız insan orqanizması qələvi olduqda. Mühitin qələvi olması regenerator imkanları dəstəkləyir və çox, mən dedim ki, insanın mühafizəçi edən ən başlıca sistem immun sistemidir və bu immun sisteminin 90%, 80-90% insanın bağırsağında yerləşir. Və bu mənada bağırsağın, nazik bağırsağın sehli qışasının regenerasiyası bu sağlamlıq deməkdir və üstəgəl mədə-altı vəz. Çünki mədə-altı vəz verdiyi, bizim insan qəbul etdiyi bütün qida maddələrinin həzminə əsas cavabdeh olan üzv bizdə mədə-altı vəzdir. Və beləliklə
deməli, fizioloji bağırsaq florasının inkişafını bu preparatlar stimulə edir, patogenlərin isə əmələ gəlməsinin qabağını alır. Bu almanlardan götürülmüş bir slayddır. Bu slaydı çox sevirəm və doktorların da istəyirəm diqqətinə çatdıram. Dünən də, bugün də söylədiyim o bioloji təbabətin konsepsiyasında, yəni o turşu qələvliyin insanın qocalmasında, xəstələnməsində, inkişafında rolunu çox gözəl və aydın göstərir. İnsan doğularkən, görürsünüz, qələvidir. Qələvlik bizi nə qələvi edir? Bizi qələvi edən minerallardır. Uşaq doğularkən onun orqanizmasında çox yüksək səviyyədə minerallar vardır. Ona görə uşaq qələvidir. Uşaq hoppanır, tullanır, amma nə sümükləri sınır. Yəni sağlam uşaqdan təbii ki, söhbət gedir. Çox əfsuslar olsun ki, bugün ekologiyada çox kirlənmişdir, qidalanmamız doğru deyil və ona görə insanlar, uşaqlar da sağlam deyirlər, xəstəliklər cavanlaşıb və s. Və oxu görürsünüz burada. Get-gedə insan bu doğularkən, yetkinlik dövrünə gələrkən onun qələvliyi aşağı düşür və 20 yaşından, yəni insan əsasən 20 yaşına qədər böyüyür və o zaman 20 yaşından sonra turşuluğumuz gəlib yuxarıya çatır və qocalanda bəs beləyik, turşuyuq. O dünən də mən söylədim, yenə vurğulayıram, insanın xəstələnməsi, qocalması məhz onun turşulaşmasıdır. Nə olur? Bütün bax sümüklər əriyir, qocalır, insan əyilir, turş mühit suyu biz itiririk. Regenerasiya proseslərinin əvəzində nə olur? Degenerasiya, turşuluq məhz buna dəlalət edir. Bioloji təbabətin terapiyasında əsas məqamlarından birinə, yəni patogenetik həlqə, belə söyləyək, yəni turşu qələvliyə. Bu slaydda bizim hörmətli həkimlər hansı toxumalarımızın hansı turşu qələvlikdə, normada turşu qələvliyində olmasını görürlər və deməli bizim qanımız, ortada bu 7 rəqəm, bizim 7,4 bizim qanımız məhz yüngül qələvidir. Və biz xəstələndikdə nə olur? Bizim qanımızın da və toxumalarımız, qanda çox turşuluq, yəni yaşayan mikroorqanizmlər, pozulmuş metabolik proseslər hamısı qana verdiyi turş maddələri sonra qan dövranı nə edir? Toxumalara qoyur və toxumaların mühiti dəyişir və onlar yavaş-yavaş həmin o degenerativ proseslərə, yaxud onların daxilində patogen mikroorqanizmlərin inkişafına gətirib çıxarır. Və bir daha yenə bir turşu qələvliyə aid bir slayd. Bayaq mən söylədim ki, turşular nə edirlər? Blokad edirlər və degenerasiya edirlər. İnsan orqanizmasında bərkimə, toxumalar bərkir, suyumuz itirilir. İnsan doğularkən 80% sudan ibarətdir. Qocalarkən isə onun canında cəmsi 60 maksimum, əgər çox xəstə deyilsə 60% qalır. Görün nə qədər insan suyunu itirir, amma su həyatdır. Ümumiyyətlə, yəni bu proses pozulduqda degenerativ proseslər gedir. Və əksinə olaraq qələvi mühit o deməkdir ki, hər zaman orqanizmdə regenerasiya qüvvələri yüksəkdir. İnsan hər zaman o məhv olmuş toxumaları yeniləri ilə deməli tənzim əvəz edir. Burada bir məqam, altda xahiş edirəm, hamı diqqət yetirsin, yazılıb simpatotoniya insanı turşulaşdırır, parasimpatotoniya qələvləşdirir. Praktiki olaraq, konkret olaraq o nə deməkdir? Siz bilirsiniz ki, insan cəmiyyətində insanları belə yobud şəkildə simpatotoniklərə və parasimpatotoniklərə, yaxud başqa dillə desək, xoleriklərə və flegmatiklərə bölə bilərik və bəşəriyyətin, belə deyək, 70% insanları, yəni bu psixiatrların, psixoloqların deməli hesablamalarına görə bəşəriyyətdə insanlar daha çox parasimpatotonikdirlər. Yəni o deməkdir ki, insanların duyğu sistemi daha yüksəkdir, çox emosionaldılar. Yəni praktiki burada deməli rezüme nədir? Simpatotoniklər daha çox turşulaşırlar və onların xəstələnmə ehtimalları daha yüksəkdir. Rezüme də nədir? İnsan gərək çalışsın, əsəbləşməsin. Əsəbilik nə deməkdir?
əsəbilik turşulaşmadır. Turşulaşma isə, belə deyək, bu sanım endobiot nəzəriyyəsi nöqteyi nəzərindən patogen formaların daha çox qələbələşmə, patogen formaların əmələ gəlməsi, xəstəliklərə daha çox tutulması və ömrün daha qısa olması deməkdir. Bu çox maraqlı məlumat idi. Bəli, praktiki, mən düşünürəm, bu bizim dinləyicilərimiz üçün də artıq özlərini müalicə etməyə bu tezisdir, mesajdır və bundan çox yararlana bilərlər. Yenə bu daha konkret, indi isə keçirik preparatlarımıza. Birinci etapda istifadə olunan preparatlara bizim 3 siklimiz var. Yada salıram, pensilinum, mukorracimoz, aspergillus niger və bunlar hərəsi özünə məxsus yaşayaraq patologiya törədərək özünə məxsus turşular ifraz edirdi. Pensilinum, pensilin turşusu, mukor, süt turşusu, aspergillus niger isə limon turşusu və bunların hərəsinə ayrı-ayrı təsir edən preparatları bizim hörmətli endokrin yaratmışdır. Pensilinum siklinə deməli təsir etmək üçün farmasan preparatı vardır. Mukorracimoz üçün bu Sanovisdir və aspergillus niger isə Citrakildir. Hər üç preparat həmin o müvafiq sikllara, göbələk sikllarına təsir edərək mühitü neytrallaşdırır. Yəni yenidən onu turşuluqdan qələvliyə deməli çevirə bilir və bu da olur bizim endoekologiyanın bərpası. Amma paralel olaraq yeni bir preparatımız da vardır. Bu preparat alkaladır və alkala N də var, T də var, yəni paraşok şəklində də var, tabletka şəklində də var. Yəni biz bunları istifadə edərək bizim konkret olaraq turşu qələvlik prosesini deməli normallaşdıra bilirik, bərpa edə bilirik. Sonra isə mühiti düzəldikdən sonra, yəni yenə də burada artıq preparata aid, yəni həkimə aid, amma ondan öncə mən bayaq söylədim ki, insan nə etməlidir? Qidalanmasını dəyişməlidir. Qidalanmasında istiqanlı məməlilərin ətlərini yaxud onlardan alınan məhsulların qidalanmasını azaltmalıdır, yaxud patologiya çox ağırdısa onu aradan qaldırmalıdır və növbə öncə olan slaydımızdan əsəbləşməməlidir. Və yalnız bunlar çox böyük amillərdir. Yəni terapiyanın çox effektli olması üçün burada belə bir söz var, onu da yada salım. Deməli, biz həmişə həkimlər həmişə xəstəyə söyləyirlər ki, biz burada 3 nəfərik. Biri sənsən, biri mənəm, bir də xəstəlikdir. Deyir, əgər sən xəstəliklə dostluq eləsən, mən gücsüz olacağam. Yox, sən mənlə dostluq eləsən, biz o xəstəliyi yıxacağıq. Yəni, həkimin sözlə dediyi o sözlər, o məsləhətlər də, yəni o dərmandan başqa, onlar da çox aparıcı bir növrədə olan bir məqamlardır və xəstələr buna rəayət etdikdə, inanın ki, bəlkə də müalicənin bir elə 20-30%-ni artıq bunlar əldə etmiş olarlar düzgün qidalanmaqla, düzgün həyat tərzi ilə və əsəbləşməməklə, yəni yenə düzgün həyat tərzi ilə artıq özlərini müalicə etməyə başlamış olurlar. Sonra isə bizim ikinci etapımız. İkinci etapımızda nə idi? Yadımıza salarıq da pensilinum siklinə təsiridir. Bu pensilinum siklinə təsir etmək üçün bizim hansı preparatlarımız vardı? Bu preparatlar natakil, quintakil, grifokil, perfakil, fartakil və s. Və qabağında hörmətli həkimlər görür ki, hansı preparatı hansı infeksiyalarda istifadə etmək. Natakil, bax bunu xüsusi vurğulamaq istəyirəm. Bu bakterial infeksiyalarda istifadə olunan preparatdır. Buna başqa cür belə çox rahat yadımızda saxlaya bilərik ki, bu nədir? Bu antibiotikdir. Bu bioloji antibiotikdir. Amma yəni ki, o antibiotikdən deyil. Yəni həqiqi mənada immun sistemini bakterial infeksiyalarda, bakterial mikroblara qarşı immuniteti qaldıran bir preparatdır və onun ikinci gözəlliyi də ondan ibarətdir ki, onu biz bir neçə yolla istifadə edə bilərik. Yəni bunun bir neçə dərman forması vardır. Tabletkası var və damcısı var, şamı da var. Damcı da çox gözəldir o mənada ki, onu həm ağız boşluğuna biz daxil edə bilərik, burun boşluğuna, qulaqlara da. Yəni bütün bakterial mənşəli insanın
baş nahiyəsində olan patologiyalarda elə əksəriyyət xəstəliklər də yuxarı tənəffüs yolların, burun boşluğunda, qulaqda, ağız boşluğunda olan xəstəliklərdir və bu preparatı biz istifadə edə bilərik. Sonra Quintakel preparatı virus mənşəli infeksiyalarda ümumi şəkildə istifadə oluna bilər, amma görün burada xüsusi herpes, sitomegalovirus infeksiyaları üçün də xüsusi ayrıca bir Glifokel preparatı da vardır. Sonra Perfakel, albikansan və bir də Exmikel, hansı ki Perfakel, Fartakel və albikansanın qarışığıdır. Bunlar hamısı insan orqanizmasında mikozlarda, kandidozlarda, yəni göbələklərlə bağlı olan xəstəliklərdə biz bu 3 preparatdan istifadə edə bilərik. Fartakel daha çox bağırsaq infeksiyalarına gözəl təsir etmiş olur. Sonra burada bir preparatımız var. Pinikel, 2 preparat daha doğrusu eyni zamanda qeyd etmək istəyirəm. Pinikel və Ustinakel. Bu preparatlar deməli qaraciyər bizim orqanizmin, yəni bu gözəl ən canlı fəzanın ən mükəmməl bir varlığının ən mükəmməl təmizləyici qurğusuna təsir edən qaraciyərə, insan daxilində, yəni hətta mən bayaq söylədim ki, normada da insan orqanizmasında çoxlu zəhərli maddələr əmələ gəlir, amma onu bizim orqanizmimizdən təmizləyən, yəni müxtəlif biokimyəvi reaksiyalar vasitəsilə, yəni insan daxili laboratoriyası da başqa cür söyləyir, yəni bu qaraciyərə dəstək verir. Və bilin ki, bütün xəstəliklər zamanı qaraciyər çox əziyyət çəkir. Çünki odur əsas qurğu, hansı ki müxtəlif növ xəstəliklərdən, xəstəlik zamanı əmələ gələn zəhərli maddələri məhz bu qaraciyər təmizləyir və qaraciyər, mədə-altı vəz və öd yolları xəstəliklərində istifadə olunan bax bu Pinikel preparatı da çox yüksəkdir. Ustinakel preparatı isə deməli bu qadınlara daha çox belə deyək patologiyasında istifadə olunan preparatdır və istifadə qaydaları da burada çox rahatdır. Mən sonda bir ümumi cədvəl verəcəm. Yəni çox rahatdır. Burada xüsusi belə improvizasiyalar lazım deyil. Bu preparatlar xəstəlikdən, yaşından, patologiyanın xəstəliyin stajından belə deyə asılı olaraq 1-3 dəfəyə qədər gün ərzində 2 həftə ərzində 2-ci etapda bu preparatlar istifadə olunur və seçim ki, təbii ki, asılı olacaq ki, bizim patologiyamız hansıdır. Üçüncü etapda növbəti mukor və aspergillus, yəni 2 yerdə qalan sikla təsir gedir. Burada bizim 2 dənə preparatımız var. Mukahel və nigersan, yaxud da onların ikisinin qarışığı, hansı ki sankombi adlanır. Bu preparatların istifadəsi 5 gündür. Yəni 5 gün ərzində, yəni burada da yenə ya biz ya mukaheli nigersanla kombinasiyada seçəcəyik, yaxud yəni ya sankombini seçəcəyik. Bu yenə o artıq həkimin ustadlığıdır. Tibb elmini, xəstəliyi yaxşı anlamaqda və xəstənin xüsusiyyətlərini anlamaqdan asılı olacaqdır. Mukahel preparatı bu deyək mukorracimozusun ciklinə aid bir preparatdır, hansı ki insan orqanizmasında yada salıram durğunluq, ürək qan damar sisteminin qan və damarlar, ürək sisteminə aid olan bir deməli siklidir. Ona görə bu preparat səhər istifadə olunur. Nigersan isə aspergillus niger, insanda degenerativ proseslər, insanda tuberkulinistik xəstəliklər və tuberkulin ətrafı olan xəstəlikləri yaradan deməli aspergillus nigerə aid bir ondan alınmış daha doğrusu bir preparatdır və o isə axşamlar qəbul olunur. Sxem çox sadədir. Səhər mukahel, axşam nigersan 5 gün ərzində. Amma paralel olaraq bu 2 gün həftənin deyək ki 5 gününü mukahel nigersan, yerdə qalan 2 gününü isə biz o 2-ci siklda istifadə etdiyimiz dərmana qayıdırıq. Yəni bu da bir bu terapiyanın bir sxeminin bir qanuna uyğunluğudur. Bu sxemə deyirik 5-2-5-2. Yəni hər zaman 5 gün bir preparat, sonra yəni yenidən qayıdırıq. Çünki bunun da izahı hardan gəlir? Yəni o penisilin forması
biz hər zaman biz dedik ki, reversiya prosesi var. Mukar və Aspergillusun patogen formaların çevrilməsi əvvəl nəyədir? Bakteriyadan isə sonra yenidən, yəni o bakteriyaları biz bunları müalicə edərək yenə ikinci etapda olan növləri əmələ gətiririk və onları da aradan qaldırmaq üçün həftənin 2 gününü yenə biz qaydırıq, həmin o ikinci etapa aid olan preparatları istifadə edirik. Bu təxminən deməli baxır xəstəliyə, deməli bioloji təbabətin belə deyək müasir zamanda çox böyük bir mütəxəssisi Şveysariyada bioloji təbabət proses klinikasının deməli baş həkimi, böyük mütəxəssis Amerikada bütün yəni dünyada o sağalmayan xəstəlikləri sağaldan bir insanın deməli mühazirəsindən yəni bu artıq biz sanlama və bioloji təbəqəti o qədər gözəl bilir ki, bu artıq improvizasiyalar edir. Yəni öz sözünü deyir. Yəni İndirilən demişdi, onun tələbələri davam edir və biri də odur. Yəni hər zaman keçdikcə o da onun üstünə yeniliklər qoya bilir və o söylüyor ki, bu hətta bir ilə il yarıma qədər davam edə bilər. Baxır patologiyanın ağırlığına, xəstəliyin deməli növünə, yaşına və dərəcəsinə və ona görə burada biz deyirik ki, bu üçüncü etap bir neçə ay ərzində davam edə bilər. Və təbii ki, orqanizm nə qədər gəncdirsə, nə qədər patologiya yüngüldürsə, təbii ki, o zaman da daha qısa olacaqdır və əksinə. Və bayaq söylədiyim fikri yenə vurğulayıram. Birinci, ikinci və üçüncü etap yalnız keçirildikdən sonra biz dördüncü etapa keçə bilərik. Yəni, zamanında mühitin pozulması, patogen amillər, mikroorqanizmlərin əmələ gəlməsi və bunlar törətdiyi orqanizmin şlaklanması, bunların hamısını təmizlədikdən sonra biz immun sistemini bərpasına qalxa bilərik. Çünki biz onu əvvəl eləsək, orqanizmdə çox böyük kataklizmalar ola bilər. Və bu məqamı, bu farmakoterapiyanın bu məqamını həkimlər diqqət verməsələr, yəni burada çox kəskinləşmələr ola bilər və bu da yəni həkimin qeyri-kompetentliyindən irəli gələr. Bu terapiyanın doğru olmamağından yox. Və ona görə mən bunu bir daha vurğulayıram ki, biz 4-cü etapda immunomodulyasiyaya başlayırıq. İmmunomodulyasiyanı biz iki qrup preparatımız vardı ki, biz onlarla aparacağıq. Bu bakterial preparatlardır, bir də sanukel preparatlardır. İndi isə gəlin baxaq görək bu nə preparatlardır, nə qruplardır. Bakterial preparatlar, yəni nədir? İmmun sistemini stimulə edən, onun mükəmməlliyini qaldıran preparatlar. Burada yenə də hörmətli həkimlər görür ki, müxtəlif xəstəliklərə, müxtəlif patologiyalar, müxtəlif növ mikroorqanizmlər törədir və onlara da müvafiq olaraq bizim preparatlarımız deməli vardır. Deyək ki, latensin əgər tuberkulistik zəiflik vardısa, o Aspergillus nigericin formasının orqanizmdə daha çox belə inkişaf etməsi vardısa, biz hər zaman latensini istifadə edəcəyik. Rikardsin insan orqanizmasının selülit qişalarında zəiflik varsa, immun sistemi kifayət qədər deyilsə, istər mədə-bağırsaq sisteminin selülit qişası, tənəffüs yollarının yaxud sinir sisteminin selülit qişasında zəiflik varsa, o zaman biz Rikardsin preparatı istifadə edəcəyik. Dəri və birləşdirici toxumanın patologiyası olursa, biz utilindən və tuberkulitik zəiflik varsa, utilin S, utilindən daha qüvvətli təsir edən, immun sisteminə təsir edən. Hörmətli həkimlər, deməli, növbəti preparatımız Rebasdır. Yəni, Pfeiffer düyünləri, bağırsaqlarımızda olan Pfeiffer düyünləri, hansılar ki, insanın immun sisteminin 80%-ni təşkil edir. Məhz onlardan hazırlanmış preparatdır. Artrakilan A, bu deməli Aspergillus nigeri aid deməli, yəni sümük toxumasında olan degenerativ proseslər, müxtəlif artrozlar, artritlər və bu artrakilan A-dır. Artrakilan U isə onkoloji xəstələrdə daha yəni qüvvətli preparat olaraq onkoloji xəstələrdə istifadə olunur və leptosin, sistit, periferik qan dövranının pozulmalarında istifadə olunan preparatdır. Burada biz sizə yəni zaman az olduğu təbii ki, bu preparatların ən önəmliləri
əhəmiyyətlərini, ən vaciblərini diqqətinizə çatdırırıq. Burada bir şeyi sizə nəzərinizə çatdırmaq istəyirəm. Bu Sanukel preparat, bu üzr istəyirəm, bakterial preparatların istifadəsi, onlar nə edirlər? Bu preparatlar immun sisteminin məhz bakterial infeksiyalara qarşı qaldıran, immun sisteminin fəaliyyətini qaldıran preparatlardır. Bu preparatları biz 3-cü mərhələni başladıqda, yəni bu preparatları da qoşa bilərik. Bunlar yüksək səviyyəli immunomodulator olduqları üçün biz bunları çox yox, həftədə 1 ya 2 dəfə xəstəyə təyin olunur və istər ampula şəklində, şam şəklində, amma ən çoxsu deməli bunun 2 dəfədir gündə istifadəsi. Üzr istəyirəm, həftədə istifadəsi. Sonra Sanukel preparatlar. Bu preparatları deyəndə akademik təbabətlə əlaqə olması üçün hamı, yəni qədimdə Sovet zamanında immunomodulatorlar var idi. Həkimlər yadlarına sala bilirlər, Piraginal, Prodigiazan kimi preparatlar, hansılar ki, yəni mən cavan həkim olaraq o zamanda istifadə olunan preparatlar idi və xroniki xəstəliklər zamanı bu preparatlar immunostimulator kimi istifadə edilirdi və o zamanda biz bilirdik ki, onlar nə idilər? Onlar xəstəliyi törədən mikrobların membranlarından alınmış bir preparatlar idi. Yəni polisaxaridlər biz bunlara söyləyirik və bu həmin o Sanukel preparatlar həmin yenə polisaxaridlərdilər və yəni immunologiya dili ilə desək, mikrobiologiya dili ilə desək, bunlar tamam antigenlərdir və orqanizmə təsir edərək müvafiq mikroba qarşı immun sistemini, belə deyək, daha konkret deyək, spesifik immuniteti, yəni həmin o mikroba qarşı orqanizmdə qaldırır. Və texnologiya fərqi yenə dediyim kimi bu homeopatik dozadadır və bu çox bahalı bir texnologiyadır və nəticə etibarilə orada heç bir zülal, heç bir izi də olmur. Ona görə bu preparatların heç bir nə allergik yaxud yan tərəfi yoxdur. Təsir isə spesifik, daha çox spesifik və yanaşı olaraq paraleldə qeyri-spesifik immunitet aktivləşir. Bu preparatlar yalnız damcı şəklindədir və bunları biz gün ərzində bir dəfə istifadə edirik. Amma xüsusiyyəti, bu qrup preparatın istifadə xüsusiyyəti nədən ibarətdir? Bunları 2 aydan artıq istifadə etmək olmaz. Çünki bunlar çox qüvvətli immunomodulátordurlar və əgər biz 8 həftə ərzində bunu istifadə ediriksə, sonra mütləq fasilə vermək lazımdır. Və ola bilər ki, patologiya çox ağırdır və yaşlıdır insan, sağalma prosesi yoxdursa, biz fasilə verdikdən sonra yalnız yenidən bu preparatları yenidən təkrarlaya bilərik. Deməli, burada da yenə diqqətə əsas onun formaları çatdırılır. Yəni, hansı müvafiq mikrobdan təsir edici komponent alınmışdırsa, onun adı yanında yazılır. Gördüyünüz kimi Sanukel akne, Brussel, Candida, coli, Mucobacterium bovis, Proteus vulgaris və s. Yəni, hamısı biz tanıdığımız, bildiyimiz mikrobiologiya elmindən infeksion xəstəliklərə, bakterial xəstəliklərə aid mikroorqanizmalar, hansılar ki, müvafiq xəstəliklər törədirlər və beləliklə, bax, burada sadəcə olaraq bunu həkimlər bu cədvəli göz önünə qoyduqda onlar çox rahat biləcəklər ki, hansı növ sanukeli, hansı növ xəstəlikdə istifadə etmək. Misal üçün, burada Sanukel Candida, sonra Sanukel coli, Sanukel trix misal üçün də bunlar hər zaman müxtəlif növ mikozlarda, kandidozlarda istifadə olunar. Yaxud dəri xəstəliyi, yəni insan dərisində akne prosesi olur, yəni o həkimlər yaxşı bilir. Yəni o zaman biz həm dəri xəstəliyində, həm revmatoid artritdə hər zaman biz Sanukel akne istifadə edə bilərik. Yəni oynaq prosesləri varsa, bu patoloji proseslər oynaqlarda varsa, sümükdə varsa, bu Sanukel Brüsseldir.
bağırsaqda proses varsa, bu sanukel kolidir, sonra sanukel protdur, sanukel kalmdır və deyək ki, streptokoklar törətdiyi patologiyalar varsa, sanukel streptokokdur. Və burada bəzi preparatların, sanukel preparatların xüsusiyyətlərinizi diqqətinizə çatdırmaq istəyirəm. Sanukel, əgər xəstəliyin deyək ki, törədicisi məlumdursa çox asandır. Əgər məlum deyilsə, tapa bilmirik ki, bu xəstəliyin törədicisi nədir, o zaman hörmətli həkimlər sanukel pseonu istifadə edə bilər və əgər tuberkulinik xəstəliklər, yəni Aspergillus nigerlə bağlı olaraq xəstəliklər varsa, yəni o zaman sanukel muker istifadə deməli edilir və dediyim kimi çox vacib məqamdır. 8 həftədən artıq istifadə etmək olmaz. Fasilə verib sonradan yenidən qayıtmaq olar. Bundan başqa deməli sanum terapiyada bitki mənşəli preparatlar da vardır. Yəni bu preparatları, bu heksasil, relivora, bunlar bağırsaq, sonra qaraciyərin yəni insan detoksikasiya edən əsas üzvlərindən biri, nə dəstək verən heksasil, usniyə basan, ağır metallardan insanı təmizləyən silviasan, bağırsaq üçün, servikli qişay üçün və s. Bu preparatlar hamısı bitki mənşəlidir və bunlar da terapiyanın birinci etapında o mühiti biz düzəldərkən, yəni paralel olaraq həm də bu mühiti təmizləyən selikli qışalara mı, mədə-bağırsaq, əsasən bu mədə-bağırsaq traktı gedir və selikli qışalar gedir, onlara da paralel dəstək verə bilirik. Yəni bu preparatlarda əlavə olaraq qoşula bilirlər bizim müalicəmizə. Sonra burada timakehil də vardır. Timakehil nədir? Timus, immun sisteminin akademiyası. Timus harda ki, bizim o immun sisteminin zabitləri oxuyurlar, limfositlər oxuyurlar, yəni ondan alınan ekstraktdır. Bu da ümumiyyətlə immuniteti qaldıracaqdır. Rebas, bayaq söylədiyim kimi, bağırsaqda Pfeiffer düyünlərinin immunitetin 80%-ni təşkil edən üzvlərdən alınmış ekstrakt, bir də xrizakor plasentadan, cifdən hazırlanmış ekstraktdır. Bu preparatlar da orqan ekstraktlar adlanılır və bunlar da bizim müalicəmizdə çox gözəl, yəni əlavə olaraq bizim müalicəmizin həmin o etapları paralel apararaq bu preparatlardan da istifadə etdikdə biz gözəl effektlər əldə edə bilirik. Və üstəgəl, mən bayaq söylədim ki, insanın qələbliyi onun mikroelementlərlə və minerallarla zəngin olması deməkdir və ona görə də müvafiq burada mineral və vitamin preparatları vardır. Selenakil, selen tərkibi, sinkahil, kuprumhil, sonra insan orqanizmasında onun maddələr mübadiləsinin normal olması, omega yağlarından, doymamış yağlarla olması ilə, yəni insanın ümumiyyətlə xəstəliyi, qocalması həmin o yağların çatmamazlığı ilə bağlıdır. O yağlar insan orqanizmasını sərbəst radikallardan qoruyur və hətta belə bir nəzəriyyə də var ki, insanın qocalması həmin o antioksidant müdafiə biz söyləyirik. Yəni bu yağlar sərbəst radikallardan antioksidant belə deyə təsir göstərirlər. Yəni o tərkibli bizim deməli burada lipiskor kimi, mapurit kimi, mapurit kombinə olunmuşdur. Həm antioksidant vitamin E və maqni kombinə olunmuş preparatı vardır. B kompleks vitamini vardır, sanumun özünə tam məxsus. Yəni bunlar da hamısı birlikdə bizim terapiyanı daha mükəmməl, daha gözəl etməsinə qulluq edən preparatlardır. Və bayaq mən söylədim ki, bu dərmanların qəbul qaydasını biz yəni formalarına görə ümumidir deməli istifadə etmək. Bax o həmin o D görürsünüz, D3, D4, D5 həmin o mikrodoza, nanodozadır və yəni hər dərman formasında həmin o homeopatik doza müxtəlif cürdür və bunlar əsasən istifadəsi böyüklər üçün. Burada görürsünüz ki, şamlar adətən bir dəfə olur, kapsulalar yenə bir dəfədən 3 dəfəyə qədər olur həftədə. Məlhəmlər, tabletkalar, damcılar, onlar isə bir dəfədən 3 dəfəyə qədər ola bilir. Ampulalar isə yenə də həftədə 2 dəfə istifadə oluna bilir. Müxtəlif yolla əzələ daxili, vena daxili, dəri altı, dəri içim
istifadə oluna bilərlər. Uşaqlara gəldikdə isə burada deməli yaşına müvafiq olaraq bir damcı formasını götürürük. Yerdə qalan deməli dərman formaları isə böyüklər üçün dozanın yarısı yaxud 4də 1-idir. Yəni nə qədər yaş balacadırsa, o qədər dozanı biraz aşağı götürərik. Və ümumilikdə həmin o göstərdiyim, söylədiyim 4 etapları bu skematik şəkildə biz görə bilirik ki, hansı müddətdə zamanda başlayır. Birinci, burada xətti görürsünüz, mühitin korreksiyası. Yəni hər zaman müalicə davam edərkən biz mühiti düzəltməliyik. Burada həm o dediyim kimi insanın düzgün həyat tərzi, düzgün qidalanması və həmin o bizim o mühiti düzəldən preparatlarla müalicə hər zaman gedəcək. 2 həftədən sonra bu birinci etapı başlandıqda ikinci mərhələ başlayır. Yəni pensilin siklinə təsir. Burada aparıcı bizim sevimli preparatımız Natakeldir. Misal kimi də göstərilmişdi. 12 deməli 2 həftə keçdikdən sonra 3-cü etaba keçirik. Yəni Mukaxel, Mucor racemosus və Aspergillus niger siklinlərinə təsir və 4-cü etapda yavaş-yavaş bu 3-cü etapa bakterial və sanukel preparatları immun sistemini özünə qaytarmaq üçün, mükəmməl etmək üçün, sağlam etmək üçün, işlək etmək üçün ki, orqanizm sağlam olsun, işə salırıq bu preparatlarla. Və bir yekun kimi bu serum terapiyanı xarakterizə edərək biz söyləyə bilirik ki, bu nədir? Residiv edən və xroniki iltihabi proseslərin təhlükəsiz alternativ müalicəsidir. Yaxud başqa sözlərlə desək, antibiotiksiz antibakterial terapiya. Yəni mikrob əleyhinə müalicə, amma antibiotiksiz. Paralel olaraq disbakterioz və disbiozun effektiv müalicəsidir və üstəgəl bu preparatların nə toksik, nə allergik, bu terapiyanın nə toksiki, nə heç bir əlavə təsiri yoxdur. Sadəcə olaraq özünü müdafiə edən, özünü bərpa edən sistemləri işə salmaq deməkdir. İndi isə diqqətinizə ayrı-ayrı patologiyaların müalicəsi diqqətinizə təqdim olunur. Və sinusitlərdə, sinusit nə idi? Sinusiti törədən bakterial amillərdir. Ona görə bizim penisilinimizin də mühitinə cavabda olan birinci etapda istifadə olunan farmasandır. Yəni həmin o müvafiq turşu. Sonra ikinci etapa aid gəlir natakelimiz. Üçüncü etapda nigersandır. Çünki biz söyləmişdik ki, sümük birləşdirici toxumaya aid olan, cavabdeh olan Aspergillus nigerdir. Ona görə burada nigersan preparatı gəlir və 4-cü etapa aid bizim utilinimiz, bakterial preparat utilin ester və rebastır ki, biz 4-cü etapda immuna stimulə edəcəyik. Otitdə isə bizim aparıcı dərmanlarımız otitdə yenə iltihabi proses olduğu üçün bizim burada deməli penisilinum siklinə təsir etmək farmasandır və burada natakel preparatımızdır. Biz bunu dediyim kimi çox gözəl bir neçə cür həm daxilə istifadə edərək, buruna da, qulağa da istifadə edərək, yəni bu patologiyadan çox rahat deməli xəstələrə kömək etmiş ola bilərik. Anginada, tonzilitdə, yəni ağız boşluğunda baş verən iltihabi proseslərdə daha, yəni burada turşuluğa daha qüvvətli şəkildə biz alkala ilə təsir edə bilərik. Qaraciyərə burada dəstək vardır. O bioloji bitki mənşəli preparatlardan Relivora kompleksdir. Sonra ikinci etapa natakelimizlə kvintakelimiz birlikdə gəlir və immun sistemimizi bərpa etmək üçün bizim yəni bu ağız boşluğunda əmələ gələn proseslərə streptokoklar cavabdeh olduğu üçün və bir də pseudosanukel strepta deməli biz istifadə edə bilərik və çox gözəl yenə bizim həmin o natakelimizi də, kvintakelimizi də biz burunun da selli qışasına damızdıraraq daha tez sağalmasına yardım edə bilərik. Xroniki bronxitdə alkalamız gəlir, sitrakel gəlir, ikinci
etapımızda natakeldi, kvintakeldi, sonra yenə sankombi, mukarla, nigirsanla, deməli mukahelin kombinasiyası. Yenə sonra o sxem üzrə gedəcəkdi. 5-2, 5-2, yəni üçüncü etap ikinci etapla əvəzlənəcək. Bakterial preparatlardan utilindir və sanukil preparatlardan isə yəni immun sistemini bərpa etmək üçün sanukil pseudur. O mənada ki, xroniki bronxitləri müxtəlif mənşəli ola bilər. Mən sizə söyləmişdim ki, sanukil preparatla əgər mənşə o qədər aydın olmasa, birbaşa sanukil pseunu biz istifadə edə bilərik. Sonra çox ağır bir xəstəliklərdə də bronxial asmada bilirsiniz ki, çox zaman insanlar hormonal asıllıdır və bu çox ağır insan xəstəliyidir. Biz o xəstəliyə, yəni birdən-birə bu sanum terapiyaya keçə bilmərik. Yardımçı olaraq yavaş-yavaş yanında aparıb, bax burada sxemdə göstərilən nöqtələrə, deməli yerli də, yəni bu preparatlar yerli də istifadə oluna bilər. Göstərilən nöqtələrə nigirsan mukahel, yəni üçüncü etapda olan, yəni burada həm aspergillus niger, həm mukar, hər ikisinin də belə deyək, rolu vardı bu xəstəliyin yaranmasında. Navakain ilə qarışdırılır, yəni ağrı hissi az olsun deyə həmin o nöqtələrə vurulur və daxilə isə yenə sankombi gedəcək, nigirsanla mukahelin kombinasiyası və ikinci etapa aid olan fartakil ilə perfakil və deməli bioloji təbabədə görə bronxial asmanın yaranmasında göbələklər çox belə deyək, buna cavabdehdirlər. Ona görə göbələk əleyhinə ikinci etapda olan albikansin preparatı təyin edilir. Sonra tənəffüs yollarının xroniki iltihabı xəstəliklərində Parmasan, Relivora, Ustenakil, yəni mühiti düzəltmək üçün Parmasan paralel olaraq yanında bitki mənşəli preparatlar. İkinci fazada görürsünüz biz artıq ikinci etapda fartakil, natakil, perfakil və yenə üçüncü etapda mukahel nigirsan yaxud sankombi və musudakeli də təyin edə bilərik. Bu preparat qalxana bənzər vəzə də çox gözəl təsir edir. Çünki qalxana bənzər vəzin də patologiyası biz nəzəri hissədə söyləmişdik ki, o mukorratmozusla bağlıdır. Ona görə də bu preparat da musudakeldir. O da paralel təyin ola bilir və sanukellərdən pseu, koli, kreps, prot və bakterial preparatlardan isə rikartsin, utilin, latensin deməli istifadə olunur. Bronxoektazlarda təxminən demək olar ki, həmin dərmanlar təyin olunur. İmmunomodulyasiya üçün isə latensin, rikartsin, utilin, sanukeldən burada əsas rol oynayacaq streptokoklar. Çünki o bizim yuxarı tənəffüs yollarımızda çox ola bilir və o artıq birləşdirici toxumaya, bronxların birləşdirici toxumasına təsir etmək üçün birləşdirici toxumaya isə cavabdehdir aspergillus niger. Ona görə bizdə gəlir sanukel pseu. Sonra erozif qastritlərdə bizdə mühiti çox tez və daha rahat qələvləşdirmək üçün bizdə alkali preparatı gedəcək. Sonra gələcək fartakil, kvintakil ikinci faza üçün. Üçüncü fazada sankombidir. Yenə ikinci fazanın preparatları ilə kombinasiyası və selikli qışalara mən söyləmişdim, ən çox gözəl bakterial preparat, immun sistemini qaldıran preparat rikartsindir və sanukel pseudur. Biz digər vermək istəyirəm ki, sanum terapiya ilə bütün xəstəliklərə demək olar ki, müalicəsi vardır, sxemləri vardır. Amma mən indi çalışacağım daha çox vaciblərin üzərində dayanam, çünki vaxtımız çatmaz, biz bunların hamısını sadalasaq. Bağırsaq florasının bərpası. Bildiyiniz kimi, bağırsaq florası insanın immun sisteminin normal olmasında çox böyük rolu vardır. Söylədim ki, 80% immunitet məhz bağırsaqla bağlıdır. Hətta bu bioloji təbabətin Avstriyalı çox məşhur bir həkimi Mayer adlanan Avstriya həkimi, onun belə bir kəlamı da var. O söylüyor ki, ölüm bağırsaqdadır. O mənada ki, immun sistemi və deyir ki, heç bir, əgər bağırsağın florasını, bağırsağın selikli qışasını biz bərpa edə bilmiriksə, heç bir xəstəliyi tam sağalda bilmərik və bu da yenə o
deməli patogenetik məqama bağlıdır ki, insanın 80% o öncə söylədiyimiz Pfeiffer düyünləri, yəni insan ən böyük bağırsaq səthidir və immun sisteminin nümayəndəliyi, belə deyək, bağırsağın sellik şahsında çox yüksəkdədir. Və burada konkret olaraq o bağırsaq florasının bərpasına aid bizim müalicəmiz nədən ibarət olur? Yenə mühiti qələbələşdirmək, buradan Alkala, Sanovis, Mapurit preparatlarından istifadə etmək. İkinci fazaya aid olaraq Partakildir, Perfakeldir və sonra üçüncüdə gəlir Sankombi və immun sistemini bərpa etmək üçün, zəifli qişanı yenidən restavrasiya etmək üçün bizdə gəlir Rekartin, Rebas, həmin o düyünlərdən, Pfeiffer düyünlərindən alınmış preparat və Sanukel Kant. Yəni görün ki, bu göbələklər bağırsağın sellik qişasının da qeyri-normal olması, bu yenə göbələklərdir, kandida göbələkləridir, hansılar ki, normal insan sağlam olarkən saprofit formadadır. İnsan ağız boşluğunda yaşayır, amma insan zəifləyərkən, onun immuniteti aşağı düşərkən təbii ki, o daha çox aktivləşir və insanı xəstəliyə uğradır. Poliartrit çox ağır bir xəstəlik və müalicəsi də çox çətin olan. Burada da yenə biz görürük bunun müalicəsini. Burada görün, deməli, həm Alkalada, həm Sanovisdə, həm Farmasandır. Yəni 3 növ mühiti düzəldən preparatımızdır. Üstəgəl mineral preparatlar. Çünki bu xəstəliyin, yəni bu sxemlər, belə deyək də, nəyin əsasında qurulmuşdur? Bizim akademik təbabətdə həmin xəstəliklərə aid olan, patogenezinə aid olan biliklərimizə deməli qurulmuşdur. Kuprumxel, sinkaxel, sonra lipiskor omega yağlarıdır. Sonra ikinci, yəni oksidativ stres, yəni poliartritlərdə orqanizmdə peroksidlərin aktivləşməsi prosesi çox yüksək səviyyədə olur və degenerativ proseslər yüksək səviyyədədir. İkinci fazada bizim partakelimizdir, eksmikelimizdir. Üçüncüdə yenə Niger və Aspergillusa təsir etmək, sxem üzrə bu gedir. İmmuniteti qaldırmaq üçüncə yenə də bizim görün preparatlarımız burada çoxdur. Rekartindir, latensindir, utilindir, artarkilan A-dır. Yəni xəstəlik nə qədər ağırlaşırsa, yəni bunun o rezüme hissəsi bunu bizə göstərir ki, xəstəlik nə qədər çox ağır olarsa, o qədər bizim preparatlarımızda sayı artmış olur. Və Sanukel preparatlarından isə Pseu və Brüssel deməli diqqətə çatdırılır. Mən bu slayd üzərində dayanmaq istəyirəm. Baldırın trofik xorası. Görürsünüz, yəni nə qədər çox effekt əldə etmək olur və burada biz nəinki daxilə, hətta təbii ki, yerli istifadə edərək bu prosesi, sağalma prosesi daha çox deməli tezləşdirə bilirik və trofik xora nə idi? Bu bizim mukorratmozumuzdur. Yəni bu xəstəliyi törədən. Ona görə başlıca preparat, hətta xoranın ətrafına bu preparatı mukaxel, mukorratmozusun preparatı mukaxeli biz nafaqainlə qatıb, deməli bunu vurduqda daha çox effekt əldə edirik. Peroral terapiya ilə də daha çox görürsünüz, mühitə təsirdir. Hətta əzələ daxilidə yenə mühitə təsir edən və birinci, deməli, ikinci fazaya natakel, bizim sevimli natakel preparatımızın istifadəsi ilə görün, bax bu xəstəni çox qısa zamanda o yerli prosesi deməli dayandırmaq olur. Ürək-qan damar sisteminin xəstəliklərində də bu preparatların çox böyük rolu vardır. Hətta bilirsiniz ki, müasir zamanda o ürəyin işemik xəstəliyində artıq qan damarları, koronar damarlar tutulur və aorta koronar şutlanma, stentlər, yəni müasir akademik təbabət bunları təklif edir. Amma əgər uzun zaman, hətta yenə istinad edərək, yəni o məşhur Thomas Rau'ya biz söyləyə bilirik ki, o hətta o damarların 50%, 70% tutulmuş damarları təmizləyə bilir. Təbii ki, uzun zaman xəstə müalicə edərək. Amma yenə də burada misal gərginlik stenokardiyasında yenə də yerli, yəni əzələ daxili və peroral bu preparatların istifadəsinə
yenə mukoxil, çünki mukoxildir dediyimiz kimi, mukorracemozusdur, cavabdeydi bizim ürək-qan damar sisteminin xəstəliklərinə cavabdey olan bu preparatı istifadə etdikdə, yəni o nitrogliserin yox, hansını ki biz akademik təbabətdə istifadə edirik, yəni bunu da yanaşı olaraq verdikdə, yəni ziyansız dərmanı verdikdə daha çox effekt əldə edə bilirik. Ginekologiyada da bu preparatlar çox geniş istifadə olunur. Məsələn, endometrioz, bioloji təbabətə görə endometrioz artıq bu ginekoloqların diqqətinə çatdırılsın, məlum olsun ki, bu preparatlar da yenə immun sisteminin qeyri-normal işləməsidir və immun çatışmamazlığıdır. Yəni bu, mən o vaxtlar gənclik illərimi yadıma salıram ki, buna deyirlər xoş xəstəlik, şiş xəstəlikləri. Amma artıq bioloji təbabət söylür ki, bu immun sisteminin çatışmamazlığıdır və burada da onun da deməli müalicəsinə aid olan müalicə verilir. Sonra menorragiyalar, yəni menstrual funksiyasının qadınlarda pozulması, kişilərdə sonsuzluğun, qadınlarda da ayrıca vardır. O orqan preparatlar söyləmişdim, xrizakor, o yəni plasentadan, cifdən alınmış preparatın da istifadəsi burada özünü bir üzə verir. Və bir də bəzi məqamlar var ki, bizim terapiyamızın effektliyi aşağı düşür. Bunu belə bir neçə kəlmə ilə sizə çatdırmaq istəyirəm. Bloklar nədən ibarət olur? Dediyim kimi, insan doğru qidalanmır, stres vəziyyətində olur, vitaminlərin çatışmamazlığı olur, omega yağlarının çatışmamazlığı olur, bağırsağın mikroflorası düzgün olmur, dişlərə də çox deməli, həkimlərin diqqətinə çatdırmaq istəyirəm ki, bioloji təbabətdə, yəni sanum terapiyada dişlərə, müalicə olunmuş çürük olan dişlərə, karies prosesi olan dişlərə də çox böyük diqqət yetirmək lazımdır. Çünki onlar mənbəkdirlər. Biz bir tərəfdən orqanizmi düzəldirik, amma o mənbəklər əgər qalırsa, bu ocaqlar qalırsa, bu da bizim terapiyamızın effektini çox aşağı salır. Ümumiyyətlə, hörmətli kolleqalar, söyləmək istəyirəm ki, sanum terapiya çox böyükdür, burada çox böyük imkanlar var və bunları hamısını öyrənməyə dəyər və zaman gəldikcə mən düşünürəm ki, siz bunların hamısını daha ətraflı, gözəl öyrənəcəksiniz və öz praktikanızda geniş istifadə edə biləcəksiniz. Və mən sizin hamınıza məni böyük səbirlə 2 gün ərzində dinlədiyiniz üçün hamınıza təşəkkür etmək istəyirəm. Çox sizə minnətdaram.